Azərbaycanda saç əkimindən sonra yaranan seyrəkləri yalnız və yalnız mən doldura bilərəm. Gördüyünüz kimi bu prosedurun əvvəli necə boşluq var. Bu isə bir ayın sağalma nəticəsi. Tam natural şəkildə nə göyərmə, nə boyanın yayılma halları baş verə bilməz. Boşluqlar var, boşluqlar doldurulacaq. Korreksiyanın nəticəsini birazdan sizlərlə paylaşacağam. Əziz bəylər, siz də bu formada tam təbii, natural şəkildə dolmasını istəyirsinizsə, düzgün ünvan, düzgün seçin. Yalnız mən. Korreksiyanın nəticəsi gördüyünüz kimi saç əkimindən sonra yaranan seyrəkləri tam təbii, natural şəkildə bu formada doldurduq. Əziz bəylər, biz saç rəngləmirik. Biz topik etmirik. Biz saç stimulyasiyası, saçın kökünə bənzər nöqtələr qoyularaq seyrəkləri natural şəkildə doldururuq. Siz də saç stimulyasiyası prosedurunu istəyirsinizsə, bu işin mütəxəssisinə, yəni mənə müraciət edə bilərsiniz.